Daxili İşlər Nazirliyi tərəfindən ölkə ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsi və satışı ilə məşğul olan şəxslərin ifşa edilməsi istiqamətində əməliyyat tədbirləri davam etdirilir. Növbəti belə tədbir zamanı Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətçiliklə Mübarizə İdarəsinin əməkdaşları daxil olmuş əməliyyat məlumatı əsasında vətəndaş Elşən Kərimovu saxlayıb. Həmin şəxsdən Cəllabad rayonunda qanunsuz yolla əldə edib gizlətdiyi küllü miqdarda 14 kq 252 q narkotik vasitə heroin, 1 kq tir 896 qram psixotrop maddə olan metamfetamin, o cümlədən 323 ədəd satışı qadağan olan güclü təsir edici dərman Pregabalin və 0.144 qram metadon aşkar olunaraq götürülüb. Faktla əlaqədar baş idarədə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb və Elşən Kərimov barəsində Nərmanov rayon məhkəməsi tərəfindən həbs qət imkan tədbiri seçilib. Xətai rayon polis idarəsi cinayət axtarış şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbiri nəticəsində isə narkotiklərin qanunsuz dövriyesində şübhəli bilinən, əvvəllər məhkum olunmuş Anar Adıgözəlov saxlanılıb. Onun üzərinə baxış keçirilirkən 1 qram narkotik vasitə olan metamfetamin, avtomobilindən isə 3 kq marixuana və 2 kq-dan artıq heroin aşkar olunaraq götürülüb. Saxlanılan Anar Adıgözəlov narkotik vasitələri sosial şəbəkələrdə tanış olduğu xarici ölkələrdən birinin vətəndaşından satmaq məqsədi алдығы білдіріліп. Suraqan rayon polis idarəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşları tərəfindən keçirilən tədbir zamanı isə Bülbülə qəsəbəsində narkotik vasitələrin qanunsuz dövriəsində şübhəli bilinən əvvəllər məhkum olunmuşlar Teymur Cəfərov və Anar Əliyev saxlanılıblar. Bu şəxslərdən ümumilikdə 1 kq narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. Qeyd edək ki, sonuncu əməliyyatlar zamanı polis əməkdaşları tərəfindən 22 kq-dan artıq müxtəlif növ narkotik vasitə, psixotrop maddə və güclü təsir edici dərmanlar zələri qanunsuz dövrliyədən çıxarılıb. Qeyd olunan faktlarla bağlı araşdırmalar davam etdirilir.